Yeri oldu biz, bizim malımızı, heyvanımızı, hamısı, bütün neyimiz var, bizim, bizə məxsus olmaz. Xalamıza Səbrabad rayon sakini Rəhimə Əli Muradova müraciət edərək bildirir ki, o Bakı şəhərinə köçmək məqsədilə heyvan qarasını və torpaq sahəsini satıb. Daha sonra Emişli rayon sakini Azər Qafarov onlara deyib ki, mən mal qaranızı baha qiymətə alıb, sizə Bakıdan ev alacağım vədi ilə onları aldadıb və ümumilikdə 51 min manatlıq pul alaraq dələduzluq edib. O bununla bağlı polisə müraciət etsə də indiyənə dək onlara dəymiş ziyan ödənilməyib. Şikayetçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayetçinin öz dilindən eşidək. İki dənə qızım bir qərara gəldilər ki, baş şəhərinə köçək, heyvan qaramızı satmağa qərara gəldik. Heyvanlarımızın birazı satandan sonra, 10-15 satandan sonra saxladıq. Dedik bu hamısı yoxdur. Sonra bizə alıcı rast gəldi. İmişli rayon Xərkəli kəndindən Azər Qafarov Təyyar oğlu. Bizə dedi heyvanlarımızın hamısını mən götürəcəm, bir Bakıda ev alacaq. Yeri oldu biz, bizim malımızı, heyvanımızı, hamısını, bütün nəyimiz var, bizim, bizə məxsus. Sonra da ki, biz sənə toxuman, tapa bilmədik. Sonra polis tutuqlarına yalvardı, məni bıraxın. Mən 5-10 günə sənə polis üzərdim, verirsən. Ondan sonra ki, yenə də hissəndi. Polis verirdi, Xətay rayonunda, verirdi, Həzəs rayonunda, Xətay rayonunda. Verdilər ki, Sabravad rayonuna bir ilə yaxındı, may ayından. Sabravad rayonunun ilini həllə götürdü iş, hələ ki iş orada yatıyor. Mənim sözümə səs verin, ufak sahələrimə kimi satıb, mən 3 növəmi dolandıra bilmirəm. 7 başı ay büyük, 7 sənim yoxdur, 3 gün vəziyyəti deyib, 3 ay çoxan altında qalar. Vəziyyətimiz çəkin, bizə köməkli görün. Prezident aparatına getmişəm, nazirlikə, prokurorluğa getmişəm. 2 dəfələrlə yazmışam ki, mənim bu oğlan tutulsun, mənim pulum gelirsin.